Bismillah və salat və salamu alə Rasulillah. Aziz və mühtərəm Müsəlman qardaş ovazlarım, sizləri xoş bir xəbərlə bu gün müjdələmək istəyirəm. Bu gün Şaban ayının artıq 14-cü günü başa çatır və 15-ci gecəsinə artıq daxil olmalıyıq. O bu gecə də mübarək bir gecələrdəndir. Necə ki bu barədə Rasul sallallahu aleyhi və səlləm belə buyurur: İnnallaha layattali'u fi leylatin nisfi min Şaban feyaghfiru li cemii xalqihi İlla li müşrikin əv məşahin. Rasul sallallahu aleyhi və sələm buyurur ki, həqiqətən də Allah Taala Şabanın orta gecəsi öz qullarına nəzər salır və bütün məxluqatı bağışlayır, yalnız müşrikdən başqa və məşahindən başqa. Hədisi Şeyx Albani həsənləşdirmişdir. Demək, qardaşlar, bu hədisdə həqiqətən də çox böyük bir mömin üçün müjdə vardır. O da odur ki, Allah Taala bütün xalqın yaratdığı məxluqatı bağışlayır. Lakin sadəcə bu məxluqatdan iki sinif insan vardır ki, istisnadır. Həmin bu bağışlanmaqdan, Allahın qufranından məhrumdurlar. O siniflərdən birincisi odur ki, Allaha şərik qoşan insan, müşrik, Allaha şərik qoşan. Yəni o kəs ki, Allaha şərik qoşur. Bura daxildir həm böyük şirk, həmçinin də kiçik şirk. O kəs ki, Allaha şərik qoşursa, bu qufrandan məhrumdur. Və ikincisinə gəldikcə isə o da məşahindir. Məşahin sözünün təfsirində alimlər ixtilaf etmişlər və cürbəcür rəylər əli sürmüşlər və ən məşhuru, ən səhihi odur ki, deyirlər ki, alimlərin bir qismi orada nəzərdə tutulan bidətçidir, Allahın dinində parçalanma salan, bidət çıxardan, müsəlmanları parçalayan. İkinci bir rəy odur ki, məşahin barədə o da odur ki, o kəs qəlbi kinlə doludur, müsəlmanlara kil bəsləyir, qəlbində həsəd var, bir qisim və yaxud bir kəsə və yaxud bir qisim insan müsəlmanlara qarşı qəlbində bu cür pis xüsusiyyətlər və xislətlər vardır. Və alimlər deyirlər ki, müsəlmanın müsəlmana olan, burada nəzərdə tutulan kin, söhbət dini kindən getmir. Allaha görə olan kindən, Allaha görə olan əlaqə kəsməkdən getmir. Çünki şəriətimizdə bildiyiniz kimi, şəriətimiz nəinki bunu icazə verir, hətta bəzən vacib görür ki, böyük günah sahibi ilə, açıq aşkar günah edən insanla və həmçinin də bidətə çağıran insanlarla əlaqəni kəsmək vacibdir. Burada nəzərdə tutulan dünyavi məsələlərə görə kin bəsləməkdən söhbət gedir. Ona görə o müsəlman qardaşlara tövsiyə edirəm ki, artıq bu gecəyə girməmişdən öncə öz qardaşlarına qarşı qəlblərində nə kin küdürət varsa, onu çıxardıb atsınlar və özlərin bu pis xislətdən təmizləsinlər ki, Allahın bu mübarək gecəsində, Şaban ayında həmin o Allahın ğufranına nail olsunlar və həqiqətən də bu çox xeyirli bir əməldir və çox əzəmətli bir fürsətdir və Allah Subhanahu Taala'dan istəyirəm ki, bizləri bu gecəyə həm böyük şirkdən, həm kiçik şirkdən təmizlənmiş olaraq daxil etsin. Həmçinin Allah Subhanahu Taala'dan istəyirəm ki, bizləri bu gecəyə qəlbimizdə heç bir müsəlmana kin bəsləmədən daxil etsin və bu səbəblə də bizim günahlarımızı bağışlasın. Amin. Və axru da'vana anilhamdülillahi rabbil aləmin. Və s-salatu və s-salamu alə nəbiyyina Muhammed və alə alihi وصحبه وسلم. قال فبعزتك لأغوينهم أجمعين إلا عبادك منهم المخلصين.